Samuxa səfəri çərçivəsində prezident İlham Əliyev məcburiyyətli köçkünlər üçün salınan 200 mənzilli yaşayış kompleksində aparılan tikinti işləri ilə tanış oldu. Qaçqınların və məcburiyyətli köçkünlərin işləri üzrə Dövlət Komitəsinin sədri Rövşən Rzayev bildirdi ki, Samux rayonunda 459 ailədən ibarət 1603 nəfər məskunlaşıb ki, onların da böyük hissəsi Kəlbəcər rayonundan olan məcburi köçkünlərdir. İnşasına bu ildən başlayan və hazırda tikintisi davam edən kompleksə rayon ərazisində daha ağır şəraitdə yaşayan məcburi köçkün ailələri köçürüləcək. Kompleksə hər biri 4 mərtəbəli olmaqla 9 yaşayış binası daxildir. Hər bir mənzilin tam təmirli vəziyyətdə məcburi köçkünlərə təhfil verilməsi nəzərdə tutulub. Hazırda ərazidə infrastrukturun qurulması ilə bağlı gərgin iş gedir. Bura elektrik verlişinin təmin olunması, su təchizatının qurulması, qaz xətlərinin çəkilməsi daxildir. 4 hektar sahəni əhatə edən yaşayış kompleksinə 144 şagird yerlik tam orta məktəb, 50 uşaq yerli körpələr evi uşaq bağçası, inzibati bina, tibb məntəqəsi və klub icması daxildir. Ərazi tam abadlaşdırılacaq və yaşıllaşdırma işləri həyata keçiriləcək. Onda deyək ki, qaçqın və məcburi köçkünlərin həyat şəraitinin yaxşılaşdırılması məqsədilə həyata keçirilən siyasət nəticəsində indiyə qədər 300 mindən çox insanın mənzil-məişət şəraiti yaxşılaşdırılıb. Dövlət büdcəsinin və dövlət neft fondunun vəsaitləri hesabına indiyə qədər ölkədə 100-dən çox qəsəbə və hündür mərtəbəli binalardan ibarət yaşayış massivləri salınıb və bütün bunların hamısını dövlət öz gücünə edib.